Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanın mərkəzində Heydər Parkının qarşısında yerləşir. Bura mənzilin giriş qapısıdır. Girişdən sağ tərəfdə mənzilin qonaq otağı yerləşir. Şəxsi istifadə üçün təmir olunub, geniş işıqlı mənzildir. 16 mərtəbəli yeni tikilmiş binanın 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 111 kvadratmetrdir. Tam yaşayışlı binada yerləşir, binada qaz, su, işıq fasiləsizdir. 2 sürətli lifti var. Yeraltı maşın garajı şəhər istiqamətindən haftamızlar binanın qarşısından keçir. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağı ağa kəsmə ilə kəsilib və üç otaq şəklində bölünüb. Mənzilin baxışıb birdə başı prospektdədir, parka baxır. Geniş otağı var. Bir ötəcə mənzildir. Burda mənzilin sanitar boşluğu yerləşir. Gördüyünüz kimi bütün aksessuarlar qurulub. Sanitar boşluğuna aid idi. Burda mənzilin mətbəxi yerləşir. Mətbəxin də qarşısında açıq balkonu var. Mənzilin önü də ç balkonu var. Qaz sayğacı kombi sistemi burada qurulub. Mənzilin qiyməti 120 min manatdır, ümumi sahə 111 kvadratmetrdir. Sənədi MTK-ya məxsus müqavilə sənədidir. Ətraflı məlumat əldə etmək istəsənsiz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz kanalımıza abunə olmağı unutmayın bu gündür bu qədər sağ olun